1990-cı ilin yanvarında Bakıda baş verən hadisələr şübhəsiz ki, bir tərəfdən tarixi, digər tərəfdən faciəvi hadisələrdir. Bu hadisələrin tarixi olması onu göstərir ki, o zaman totalitar sovet sistemi de facto dağılmaq ərəfəsində idi. Bütün bunlar isə faktiki olaraq mərkəzi hökumət tərəfindən heç bir qabaqlayıcı tədbir görülmədən həyata keçirilirdi. Digər yandan buna uyğun müvafiq nəticələr çıxarmalıyıq. Bununla bağlı nəticələr isə ilk növbədə hüquqi, beynəlxalq xarakter daşıyır. İndiyə qədər bu cinayətlərin arxasında duran, bu cinayətləri təşkil edən şəxslər məsuliyyətə cəlb olunmayıb. O dövrə aid mürəkkəb suallar hələ də cavabsız qalır. Təəssüf ki, beynəlxalq hüquq sistemi hələ də müəyyən insanların səmərəli və tez bir zamanda məsuliyyətə cəlb oluna biləcəyi universal prinsipləri inkişaf etdirməyib. Söhbət ixtişaşlara və kütləvi cinayətlərə görə məsuliyyət daşıyan insanlardan gedir. Buna görə də indi 2024-cü ildə 1990-cı il hadisələrini təhlil edərkən çıxardığımız nəticələr hələ də aktualdır. Bir sözlə, tarixin bizə öyrədəcəyi çox şey var. Amma hələ hamı bu tarixdən müvafiq dərslər götürməyib. Извлекли соответствующие уроки из этой истории. Давайте не забывать, что мировое сообщество это в том числе и мы с вами. Unutmayaq ki, Azərbaycan da Ukraynada dünya ictimaiyyəti hesab olunur. Bizi birləşdirən həm də ümumi tarixi ağrılardır. Uzun illər imperiya əsarətində olmuşuq. Bakıda törədilən qırğın müstəqillik arzulayan dinc insanlara qarşı oldu. Təəssüf ki, beynəlxalq birlik buna sustu. Bugün Ukrayna yenə eyni ağrıları yaşayır. İmperiya zəncirlərindən, köləlikdən qurtulmalıyıq və bunu başa düşməyən əhalimizə çatdırmalıyıq ki, azadlıq məhz imperiya təsirinin bitdiyi yerdə başlayır. Ən əsası odur ki, azərbaycanlıların başına gələn müsibətləri bilsinlər. Bu tarix təkcə məktəblərdə öyrədilməməlidir, həm də əhali arasında fəal şəkildə yayılmalıdır ki, insanların baxış bucağı dəyişməsin. Bu məsələlərdə milli birlik olmalıdır.